Hazırım. Mənə şikayət yaraşmaz Allahım. Ayıb olar ki deyim, sevmirəm mənə verdiyin bu həyatı. Niyə sevməyim ki? Suallarım var sadəcə. Nə edim? Dərk etmirəm bu qəliz kainatı. Sənə deməyəcəm ki, məsələn, niyə ölür insanlar? Niyə sənə qovuşmaq üçün illah ki, bədəndən ayrılmalıdır canlar? Niyə var axı hər başlanğıcın bir sonu? Şikayət etməyəcəm, yox. Deməyəcəm ki, ilahi, çox çətindir bizim üçün qurduğum bu həyat oyunu. Məni anlamazlığıma bağışla Rəbbim. Dünyanla müqayisədə nə yaşım var ki mənim? Uşaqlığımın əlindən tut. Həftə-həftə, ay-ay, şübhə-şübhə, inam-inam böyüt məni. Mən dərdlərimi yerin dibinə pıçıldayıram, sən göyün üzündə eşit məni. Allah haqqı, düz sözümdür. Sənə deməyəcəm ki, niyə axı, belə, elə, filan və s. və ilaxır. Ağlayacam sadəcə. İçin-için susacam. Sənsə halımdan anlayacaqsan məni. Mənsə qərar vermişəm. Bu gecə sabahacan özümü səcdəndən asacam. İlahi, şikayət etməyəcəm şeytandan sənə. Deməyəcəm ki, səni sevmək çətin olub, yasaq olub. Səni gizli-gizli, qaçaq kimi sevəcəm. Bunu biləsən, böyüməyəcəm sevgidə. Səni uşaqlıqda atamı sevdiyim kimi. Mahmud əminin ağacı boyda. Səni uşaq kimi sevəcəm. Əyrilərim çox olub. Elə bilirsən bilmirəm. Bağışla ilahi. Mən ömrümdə elədiyim bir-iki düzümə bağışla. Nə vaxtı ki, necə, harda, kimdə olduğumu bilmirəm. Bağışla ilahi. Məni özümə bağışla.